Ay Roşka, bunu bildim, bu sənə tərəfini bildim və şəxsi həyatla bağlı. Qız bürcüsən, ben üçün əvvəlində soruşdum səndən. Siz də qız bürcüydünüz? Deyirəm axı, iki qız bürcün arasında Diana Bəşir. Siz də hələ evlənməmsiniz? Mən? Sən evlənməmişsən hələ. Niyə? Yaş neçədir əgər? Yəni adam var istəmir yaşını. Yaşını neçə? Neçə yaş verərsən mən? Mən heç vaxt yaş verə bilmirəm. Bax. Heç vaxt. Təxminim. Ömür billah. Usta mənə neçə yaş verərsən? 32. 32? Qanı qaraldı. Birinci adamsınız ki, mən 30-dan yuxarı yaş verirsən. Mən 35 deyəcəydim, mən ona görə yaş verə bilmirəm. Nə qədərdir ki? 36. 87 təvəllüd. Ay Allah, bir şey ilim. Yandırma. Mənim də yaşım 36-dır, mən də 87 təvəllüdəm. Yəni, hamı çox verildi. Siz neçə yaşınızda? 49. 49. 49? Ciddə. Amma mən də 49 verməzdim. Maksimum verərdim 42-43. Ay Allah, bizim cavan aşbazımız. Ümumiyyətlə, qız bürcləri çox cavan qalır. Bilmirəm nədəndirsə, suyundandır, havasındandır, torpağındandır. Niyə subaysan, niyə subay qalmışsan? Gələn yoxdur da, yəni bəyənmirlər, istəmirlər. Gələn yoxdur. Buradan müraciət edirik. Yox, inanmıram bəyənən olmasın, amma problem nədir? Valla, problem budur ki, qız bürcləri... Çox seçiciyəm mən, çox dəyişən seçiciyəm. Yəni, hələ ki, mən deyirdim ki, o istədiyim o insanı tapmamışam yəqin. Yəni xasiyyət baxımından da yəqin ki deyirsən. O çox vacib bir şeydir. Xasiyyət. Çox vacib bir şeydir və sən biraz da musiqidə olanda, yaradıcılıq tərəfdən olanda daha çox seçici olursan və heç kimin kaprizlərini daha çəkmək istəmirsən. Və belə şeylər vardır. Amma özün kaprizlərdən. Mən belə işdən qabaq sənə dedim, biz danışanda sənə dedim. Elə bir ki artıq da o kimsə nazı ilə oynamaq, kimsə kaprizini çəkmək çox çətinləşibdir. O qədər problem, o qədər iş güc vardır, o tərəfə cədə artıq çatdırmırsan. Elə də yoxsa. Və bir də insanın əgər kaprizinə dözürsənsə, onun dediyi bir çox şeyləri əməl edirsənsə, sevsən də belə. Yəni, sonda baxırsan ki, dəymir. Əslində, sən bunları etməməliydin. Çünki sən artıq bunu edə-edə... Yox, elə lübu adam olsun. Sən bunu edə-edə o insanın istəklərini özündən daha ön plana qoyursan. Amma bu, bizə olmaz. Samı qalabı, ən əsası insan birinci öz-özünü sevməlidir. Mən belə Amma sən başqasının istəklərini, öz istəyindən üst yerə qoyursan, artıq sən özü sevmirsən. Bu eqoizm deyil, nəsə olursa saymayacaq, bir sıra şeylər deyil. Yəni, insan həqiqətən də öz-özünü sevməlidir. Mütləq şeydir. Bu çox vacib bir şeydir. Amma özün-özü də sevəndə axırda belə tək qalırız. Heç kimsə sevmir. Ancaq özünü sevmir. Tək qalır. Təklik də öz-özünə gözəldir, tək deyilik. Bizi sevən insanlar var, bizim ailəmiz var, bizim yaxın çevrəmiz, dostlarımız var və tanımadığımız insanlar bizi sevirsə, bu sevginin elə ən böyüdür. Mən düşünürəm ki, hər şeyin öz vaxtı, vədəsi var. Tək o sevgilər saxta olmasın. Düzdür, niyyətdə problem olmasın. Bəzən insan öz-özünü aldadır. Bu da çox vacibdir ki, yəni düşünürsən ki, kimsə səni sevir həqiqətən. Hə, mən bu sözün çox razıyam. Amma sonradan baxırsan ki, olur sən də elə. Unutqanlıqdır. Əlbəttə, hər kəsdə olur bu. Düşünürsən ki, sevir axırda elə çox, sevirmiş köpək qızı. Bax, bir şey deyim, qısa və konkret bir dənə bir bənzətmə gətirəcəm. Var idi həyatımda kimsə, məsəl üçün də, sual verdim ki, niyə mənlə bir yerdəsən, mənə deyir, səni sevirəm, tamam, mənə sevirsən. Bəs yaxşı, mən səndən gələcəkdə evlənməyi düşünmürəm, mən səndən evlənməyəcəm. Tamam, yenə də mənə sevirsən? Yox. Yox, yenə də səni sevmirəm. Dedi, sevmirəm. Yəni, evlənməyəcəksən, mən səni niyə sevim? Aa, elə cavab verdi. Yəni, bax, bilirsən, artıq adam öz beynində analiz edir ki, bu demək ki, özünü, öz işlərini düşünür daha çox. Öz çıxarlarına görə. Öz çıxarlarına görə, öz çıxarlarını düşünür. Onda onun adı sevgi deyil. Yəni, sevən insan qarşılıqlısı sevməlidir. Mən belə düşünürüm. Yəni, həqiqətən də mənlə evlənəcək, ailə quracaq, qurmayacaq, bunu qətiyyən düşünməməlisən. Təbii ki, o zaman kişi öz papağını qoyur qarşısına və düşünür ki, yəni, bu adam mənə həqiqətən də heç nəsi sevibdir. Burada məsələ pul, var, dövlət, maşın, ev düşün. Həqiqətən, insan onda öz sevildiyini hiss edir. Və onda o papağını qoyur qabağına, düşünür bu insanla ciddi eləmək olar, yoxsa yox. Sabahları mənim Allah zövq eləsən, başıma bir iş gəlsə, bu adam mənim yanımda, arxamda duracaq. Arxada durmaq tək o demək deyil də, yəni maddi baxımdan və yaxud da ki, elə qadınlar vardır ki, kişidən də məhdlər. Kişinin də arxasını elə deyanırlar ki, ağlayarsan, nəsə? Yox, ağlamağa tərk etmişəm, amma sənin dedikləri ilə çox razıyam. Və bir də əsas məsələ bir sənə nədir? Qarşılıqsız sevməyə bildim. İnsan ən əsas səbəbsiz sevməlidir. Eynən. Əgər bir insan ki, sənə dedisə, səni sevirəm,
xasiyyətinin filan şeyinə görə, cibindəki filan qədər məbləğə görə və yaxud özünün yaraşıqlı olub-olmadığına görə demək ki, o artıq orada sevginin adı gedə bilməz. Birin... Çünki sevginin səbəbləri olmur. Hətta özün axtarırsan səbəb ki, mən bunun nəyini sevirəm. Onun cavabına, o sualı ki, cavab tapa bilmədinsə, demək ki, sən həqiqətən sevirsən. Çünki onun səbəbləri olmur, bəhanəsi olmur. Mən çox təəssüflənirəm ki, heç vaxt bu mövzuda danışmamışam, amma çox təəssüflənirəm ki, xanımlar da, bax, bu, elə, bilmirəm, istəyirsiniz bu yeri verərsiniz, istəyirsiniz vermərsiniz. Nə olar, özünüzə bu qədər imkanlı kişi arzulamaqdansa, o imkanı yaradandan özünüzə arzulayın. Özünə versin Allah o ruzunu və sən o kişinin yanında öz istəyinə görə olasan, öz sevgivə görə olasan. Əminə, iki dənə söz deyəcəm. Bax, sən verilişində, bəlkə verilişin formatı bu deyil, amma bir dənə yaxşı veriliş fikirləşmə... Bir sənə verilişin formatı tamamilə dəyişmiş, iki xəbərin lazımdır. Olsun. Bax, iki dənə şey deyəcəm. Qarşılıqsız həqiqətən də bir insanı mən düşünürəm ki, yalnız biraz şablon da səslənsə, anası sevir, atası sevir. Bu heç, bu absolut eyni bir şeydir. Sadəcə olaraq o ki, qızların da fikrinə qalanda mən fikir vermişəm. Əksəriyyəti deməyək, hamısını deməyək, amma əksəriyyəti Azərbaycanda bütün qızların fikirləşdiyi oğlan tipi eynidir. Fikir vermişsən, bütün qızlar eyni cür oğlan sevir. Varlı və yaxud da ki, hansısa bir bankir oğlu və yaxud da hansısa bir məmur oğlu qara saraçka geyinsin, səhər işinə getsin, axşam gəlsin. Əli dolu gəlsin. Əli dolu gəlsin. Yəni, bu xoşbəxtçilik deyil. Düzdür, həqiqətən deyil. Onların xoşbəxtçiliyi yəni, anlamı ora qədərdir. Musiqiçi ilə də xoşbəxt ola bilərsiniz. Yəni, əmin olun. Aşpazla da xoşbəxt ola bilərsiniz. Yəni, musiqiçi ilə də tapa bilərsiniz. Çox ideal danışıram. Çox ideal danışıram, çünki həqiqəti deyirsən.